Məni izləyən hər bir kəsə kiçikdən tutmuş böyüyə Allahın salamı olsun. Yeni bir vloguma, videoma xoş gəlmisiniz. Necə siz, neynirsiniz? İnşallah ki, hər biriniz yaxşısınız. Videonda başlamamışdan əvvəl 2023-cü il təqvimimizin yenilənməyi münasibəti ilə hər birinizi təbrik edirəm. İnşallah ki, nə dərdimiz, bəlamız, xəstəliyimiz var, hər birisi 2022-ci ildə qalar. 2023-cü ildə inşallah nə arzularımız var, hər birimiz Rəbbim kömək olsun, nail olaq inşallah, hər birimizin arzularına çataq inşallah. Xəstəliksiz, dərdsiz, bəlasız gəlsin inşallah 2023-cü il. Qızlar, video başlatmışam, amma videonu bir gün elə bir ki, həmişə bir günə çəkib paylaşırdım videonu, vlogumu, amma bu səfər elə edə bilmədim. Bir gün başladım, sonra davam etdirə bilmədim videonu, qalanını ertəsi gün davam etdirdim. İnşallah sevərək, bəyənərək izlədiyiniz bir video olar. Yəni, heç vaxt belə eləməmişdim, amma yəni indi məcburiyyətdən, biraz üstünüzə sağlıq, səhhətimlə bağlı problem var, nəsə nasızlamışdım. Həmişə deyirəm ki, tez-tez video paylaşacağım sizinlə, amma iş elə gətirir ki, heç vaxt alındıra bilmirəm ki, tez-tez paylaşım. Ümumiyyətcə, nə vaxt ki, deyirəm ki, tez-tez video paylaşacağım sizinlə, gəlir, alınmır. Nəsə bir problem çıxır, qalır. Onun üçün nə belə gərək deyəm ki, inlə belə gez-gez video paylaşacağım. Elə deyəndə bəlkə də alındıra bilərəm tez-tez paylaşmağı. Nəsə qızlar, biraz işlərim vardı. Qabları yudum, pəncərəni sildim. Videomu davam etdirmək istəyirəm. Biraz da mətbəxtin pəncərəsində yağış vurmuşdu. Baxdım ki, ləkəlidir də biraz. Dedim, heç olmaya buranı da sileyim, təmiz olsun. Pəncərəmi də sildim, təmizlədim. Həm də bura güllərimi qoyuram deyə mətbəxtin pəncərəsini. Güllər qəşək görünsün deyə pəncərə ümumiyyətcə burada bir balaca kir olanda ürəyim sıxılır. Onun üçün silərəm ki, güllərim də qəşək görsün. Güllərimin görüntüsünü pozmasın. Güllərimin də üzərini sildim, qəşəng yığdım yenidən pəncərəmizin önünə. Və qızlar, ötən vloqumdakı yorumları da cavablandıra bilməmişəm. İnşallah ki, çalışacağım ki, bu günləri hər birinizin yorumlarını cavablandırım. Və sizlər üçün qısaca fərqli bir çəkiliş etdim. İnşallah ki, sevərsiniz. Gülləri də ki, o qədər sevirəm, inanırsız qızlara. İstəyərəm ki, evin hər bir tərəfi gülçiçək olsun. Amma yəni, mühit şərait alınmır. İnşallah ki, nə zamansa həyat evim olarsa, həyat evinə köçəriksə, o zaman belə hər tərəfi gülçiçək edərəm. Sizlər üçün də bolca-bolca çəkilişlər edərəm. Belə güllərimi də düzdüm yerlərinə. Sularını da verdim, amma çəkmədim. Və qızlar, keçdim artıq çay qoyam qaynasın. Bu çaydan da görürsünüz. Bu çaydanı anam verdi mənim üçün. Mənim evdə sarı çaydanım var da, turcudu da. Bilirsiniz, üzərində də biraz qoxular vardı. Anam dedi, qızım, o çaydanını götür, qoy kənara. Artıq bu çaydanı işlət. Anam özünə yenisini alıb. Əslində, yeni aldığını vermək istəyirdi mənə. Böyükdür bundan, xeyli böyükdür də yeni aldığı. Sadəcə olaraq onu istəmədim. Çünki anam tez-tez ehsan süfrələri verir. Anama lazım olur da, gələn gedən çox olur. Dedim, qoy sənin özünə qalsın, bu köhnə işlətdiyi çaydan, dedim ki, verib yox, bu qəşək. Hə, anam dedi ki, onu götür, tuzu qoy, qırağa, qızım, tay artıq bunu işlət, bu qəşəkdir. Həm də dözümlü çaydandır. Mən də gətirdim bunun üzünü, qəşək yudum üzərini, içini, qəşək yudum təmizlədim. Və istəyirəm bunda bir qəşək, çay qoyam qaynasın. Tuz çaydanımdakı, yəni atmadım da, qoydum kənara, dursun orada. Banka bağladığım zaman, ikra hazırladığım zaman, İkriyə düzdür su lazım olmur, yəni bankiya, kompota lazım olur da, o zaman çaydan çox lazım olur insana. Onun üçün qoydum kənara ki, nə zaman bağlamazad etsəm, istifadə edərəm. Çayda qoydum qaynasın, dəm çayını da yumuşdum, bunu da qoyuram yanına. Mətbəxtimə də çox gözəl yaraşdı, çox sağ olsun canım anam, Allah canını sağ eləsin, ömrünü uzun eləsin, payında çox olsun anam mənim. Allah atamın da canını sağ eləsin, sənin də. Biraz da pastellər vardı. Ümumiyyətcə, Allah bütün cəmi valideynləri qorusun. Biraz da pastellər vardı. Onlar da boşdum, yuyulsun. Qızlar, kestim. Yoldaşım bu karolyuk, bir də fırınıqdır. Rayondan gətirmişdi. Bizim deyişimizdə çoxlarımız xurma deyirik də buna. Yumuşaq olur. Çoxsunun içi qara, çoxsunun içi ağ olur. Amma yəni fırınıq da deyə bilərik. Xurma da, karolyuk da, kim nə desə o da. Amma bizim öz bölgəmiz fırınıq karolyuk deyir buna.
Yuyuram bunu da balkona yığıram bunu. Soyuq olur da. Dedim yuyum qoyum mətbəxdə. Uşaqlar geçsin gəlsin görsünlər. Həm də evdə isti olsun ev şəraitində. Ev temperaturuna uyğun olsun ki uşaqlar yiyə bilsin. Balkona qoyanda özləri gedib götürüb yemir. Gərək məcburam ki bunu yuyam qoyam belə meyvə oldu. Qoyam ortalığa ki uşaqlar görsün yesin. Yoxsa belə gedib özləri götürüb yiyən deyil. Meyvəni də yudum qoydum qəşəng ortalığa dursun burada süfrəmizin üzərində. Adaptörü oğlum koy burada kalıp burada. Telefonu takmıştı zarı ya. Kalıp burada. Bunu çıkardık. Böyle. Gün ortaya yemeği hazırlamayacağım. Kızlar gün ortaya yemeğimiz var. Akşam biraz kelam dolması bükmüştüm. Getirem indi onu istedim yesinler. Turşuları da getirdim. Bu da kelam dolmamız. Akşamdan pişirmiştim, qeyd etdiyim kimi bunu verdim uşaqlar yesin. İstədim bu videonu burada davam etdirəm, ama əvvəldə də qeyd etdiyim kimi alındıra bilmədim. Burada videonu dayandırdım və artıq ertəsi gündür. Ertəsi gündür uşaqlar üçün lahmacun hazırlamaq istəyirəm. Qızım dedi ki, ana lahmacun ürəyim istəyir. Atası getdi, nə lazımdı, ərzaqlarını aldı, gətirdi, tərəvəzləri. Belə biraz qoç quyruğu alıb, biraz qırmızı biber, biraz yaşıl biber, biraz qırmızı pul biber, cəfəri. Yəni lahmacun da bilirsiniz də cəfərsiz olmaz. Biraz da limon. Belə nə lazımdı da, yəni lahmacuna gedən nə lazımdı? Tərəvəzləri aldı, gətirdi. Başladım lahmacunu hazırlamağa. Lahmacunun xəmiri üçün gözə yarı un götürmüşəm. Biraz duz. Qaşığın ucunda lap azca da, yəni çox yox. Lap azcacana qurumaya vuracağam. Bizdə lahmacunun xəmiri çox nəyisi xoşlayırıq. Onun üçün yəni çox maya vurub şişirtməyi xoşlanırıq. Qalın olmağını istəmirik daha doğrusu. Baxın, qaşığın ucunda bircə damcı qurumaya vuracağım. Vsyo. Əksəriyyət vaxtı heç mayasız hazırlayırdım. İndi amma aca vurdum. Biraz da duz. Bismillah. Və ilıq suyla xəmir yoğururam. Kızlar lahmacunun ətinə biraz quyruğu körkaladım, əlavə etdim. Digər tərəfdə biber, bir ədəd iri biber götürmüşəm. 2 ədəd yaşıl biber. 1 dənə, 2 dənə belə xırda soğan. 3-4 diş sarımsaq və pomidor. Biraz da cəfər vuracaq. Gətirim indi bu ərzaqları da blenderdan keçirdim, hazırlayayım. Belə bir dəstədə cəfəri vuracaq inşallah. Keçdiyim lahmacunun qiyməsinə gedən bütün tərəvəzlərin hər birisini blenderdan keçirməyə. Yəni nə var hamısını blenderdan keçirdəcəyik. Sonra qiymamızın üzərinə əlavə edəcəyik. Yəni bilənlər bilir, bilməyənlər üçün bir fikir olar. Bişirə bilməyənlər üçün, yəni bişirərlər. Bilənlər onsuz da bilir də bilməyənlərə bir faydamız olsun inşallah. İnşallah ki faydalı bir video olar. Tərəvəzlərin hər birisini doğradım. Qızlar qiymənin üzərinə əlavə etdim və bu cür mən bişmiş pomidordan, yayda hazırladığım pomidordan, soyma pomidordan istifadə edirəm. Amma yəni adi pomidordan da istifadə edə bilərsiniz. 5-6 ədəd. Mən elə soyma pomidordan istifadə etdim deyə heç almadım adi pomidor. Eyni şeydir, eyni dadı əvəz edir. Yəni biraz da stəkanın başından biraz kəm dur yağ vurdum, duzunu vurdum, zövqdən asılı duz, istiot, qara toz istiot vurdum, biraz da qırmızı pul biber vurdum və qaşığın ucunda acacana sarı kök, istəyənlər 1-2 qaşıq da tomat pastası vura bilər. Tam mən tomat pastası vurmadım, elə bişmiş pomidor vurdum, şey. Keçdim indi xəmiri hazırlamağa, xəmiri də ki xırda-xırda kündələr halına gətirəcəm. Bizdə lahmacunun yuxası nəzik sevildiyi üçün çalışdığım qədər
nəzik etməyə çalışacağam xəmirin yuxasını. Belə, baxın, bu cür də qəşək kündəliyirəm xırda-xırda. Yumurtadan bir balaca iriq kündələr tuturam da belə. Başlayıram yayım lahmacunumu hazırlamağa. Bu arada lahmacunu da yeni aldığım tavamda hazırlayıb, bir də sobada hazırlayacağım. Həm tava, həm tavada bişirəcəm, belə deyək də, həm də sobada. İsteyenler həm sobada bişirə bilər, isteyenler tavada. Amma soba tez bişirir, tava nəinki tavada, sobada tez bişir. Hardasa 10 dəqiqəyə bir dənə lahmacun hazır olur. Amma tavada hardasa bir 15 dəqiqəyə hazır olur da, biraz geç, acı geç hazır olur tavada. Gətirdiyim yeni aldığım tavamı da, bu arada qızlar çox sağ olun. Yorumlarınızı oxumuşam, amma yəni cavablandırmağa vaxtım yoxdur. İnşallah ki, çalışacağım başta da qeyd etdiyim kimi bu günləri cavablandırım yorumlarınızı. Bu rezinlər, qızlar dedi ki, yəni bacı, o rezinlər əl yandırmamaq üçündür, narahat olma, yanıb eləmir də. Mən düzü bilmirdim nə üçündür rezinlər. Belə keçdim, indi isə sobada bişirəcəyim lahmacunu hazırlamağa. Və belə bunu da hazırladım. Verirəm sobada bişsin. Sobanın ən alt hissəsinə yerləşdiririk. Alt hissəsində bişiririk. Baxın, belə bir dənəsi bişdi. 10 dəqiqəyə bişdi bir dənəsi. Çox qəşək tez bişir. Tez də hazır olur. Yəni, restoranlarda yediyinizdən heç fərqi yox. Bu da tavada bişirdiyim. Bunun da alt hissəsi çox qəşəng bişib. Baxın qızlar. Çox gözəl alındı bu da. Ətri, dadı çox gözəldir. Rəngi də ki, yəni görünür videoda necədir. Belə bişdikcə qızlar mən üst-üstə yığıram. Belə alt-üst belə yığıram ki, isti qalsın da. Üst-üstə yığmıram. Birini bişirirəm tərs üzünə, birini düz üzünə. Tərs üzünə, düz üzünə. Bu cür yığıram. Bir dənəsini də hazırlayıram. Tavada, yəni tavada bişirmək üçün. Belə deyə də, iki dənəsini sobada bişirəndə bir dənəsini tavada bişirirdim. Çünki tava biraz gec bişirir. Əvvəldə də qeyd etdiyim kimi. Amma soba tez-tez bişirir. Tavada da ki, yəni orta xodda bişiririk. Qazın xodunu orta xodda qoyuq. Nə çox zəif yox, nə çox güclü yox. Sobada da qızlar 200 dərəcəli sobada bişiririk. Altı üst rejimdə ən alt hissədə qoyuruq bişirik. Baxın, yuxalarca artıq qaşıb bişirik. Eşə altıda bir şey üstündə. Tavadakına da baxaq. Bəh, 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 bu da qəşək pişir. Bir gəlin də hazırlamışam. Bunu da qoyaq pişsin. Bu da bizim lahmacunlarımız hazırdır artıq. Belə qəşəng. İsti-isti servis edeyim, ev əhli yesin, nuş eləsin. Göz haqqınızı da halar edin, gözəl bacılar. Axşam yeməyimiz də hazır. İsti-isti lahmacunları servis edeyim. Yanına da ayran hazırladım. Lahmacundakı cəfərisiz, yəni kərəvisiz, limonsuz olmaz. Bizdə uşaqlar qiyməsini qırmızı pul biber vurmağıma baxmayaraq, yenidən lahmacunları yedikləri zaman yenidən vururlar qırmızı pul biber, xoşduyurlar acılıdır. İnşallah ki, faydalı bir video oldu. Sizlər də bişirin, nuş edin. Göz haqqınızı da bizə halal edin. Ən azından inşallah ki, ümid edirəm, faydalı bir video oldu. Və ümid edirəm ki, gec-gec paylaşsam belə, yəni ara bir gec-gec paylaşsam belə, tez-tez paylaşsam belə həmişə yanımda olarsınız. Hər zamanki kimi dəstək olarsınız, videolarımızı izləyib sona qədər dəstək olarsınız. Qızlar, bugünkü vlogumda bu qədər olsun. Ümid edirəm, sevdiniz, sevə-sevə izlədiniz. Gələn videolarda görüşmək ümidi və diləyirəm. Sağ olun, Allaha əmanət olun. Uca Allah hər birinizi var eləsin.